Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müdafiye Nazirliyinin İnsaylı Hərbi Hissəsinin Hərbi Qulluqçusu Əskər Məmmədov Ramil İlham oğlunun odlu silahdan ateş açmaqla özünü öldürməsi barədə Füzuli Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Füzuli Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilmiş İş üçün əhmiyyət kəsb edən predmetlər, maddi sübut kimi götürülmüş, izahatlar alınmış və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Füzuli Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır.